Bu mülk 1913. ilde inşa edilib. Xüsusi olarak kommersiya məktəbi üçün. Tikinti işlərinə padratçılığa rəhbər İmran Qasımov. Görkəmli Azərbaycan yazıcısı İmran Qasımovun babası İmran Qasımov başçılıq edib. Və qeyd etmək lazımdır ki, binanın tikilməsində Tağıyev, Musa Nağıyev, Şəmsə Əsədullayev kimi görkəmli Azərbaycanlı mecenatların vəsaitlərindən istifadə olunub. Sovet dövründə burada pedagoji institut fəaliyyət göstərib. Lenin adına Azərbaycan Pedagoji İnstitutu. Qeyd etmək lazımdır ki, bu pedagoji institutda görkəmli sovet şairi Vladimir Mayakovski dəfələrlə öz şeirlərini oxumuşdur. Kommersiya məktəbinin binası çox əzəmətlidir və çox böyükdür. Və çox böyük bir ərazini əhatə edir. Onun giriş qapısı isə o zamanlar Merkuristə küçəsi tərəfdən idi. İndiki Zərifə Əliyeva küçəsi tərəfdən. Diqqət yetirin, qapı nə qədər əcədə gözəldir və bir sənət nümunəsidir. Qapının üzərində həm sütunlar, həm onun üzərindəki daş üzərində oymalar, daş işləri hədsiz dərəcədə nəfisdir. Burada diqqətimizi cəlb edən daha bir möhür var. Binanın yerləşdiyi yeri çox yüksək dəqiqliklə ölçüb ünvanını göstərə biləcək bir möhür də, topografik hərbi möhür də burada bu binanın yerini təyin edib. Binanın üzərində daha bir lövhə diqqətimizi cəlb etdi. Lövhədə gördüyünüz bir Azərbaycanlı Məmməd Tağı Sidqi, o müəllim olub bareliefi, öz əksini tapır. Məmməd Tağı Sidqi həm də Cavid Əfəndinin müəllimi olub, siz bunu tarixdən və bizim sirdaş verilişindən bilirsiniz. Əzizim Rıza dayı, mən bu yaxınlarda sənət məktəbini qurtarıb, buruqda işləməyə başlayacağım. Saşa və Yusif 9-cu sinifdə oxuyurlar. Bizə bağışladığınız foto şəkilə baxarkən, tez-tez sizi yadımıza salırıq. Neft sənayesinin inkişafı ilə əlaqədar olaraq neft mühəndislərinə və texniklərinə olan ehtiyac artdığından iri bir yeni məktəbin tikilməsinə dərin ehtiyac duyulur və keçmiş Stanislavski, indiki Azadlıq prospekti üzrə böyük bir binanın tikilişinə başlanılır. Binanın layihəsini Qaslavski etmişdi. Budur həmin o bina. Bir zamanlar texniki məktəb kimi adlanan bu məktəb hal-hazırda Neft Akademiyasıdır. İki mərtəbəli inşa edilmişdi və daha sonraki dövrlərdə ehtimal olunur ki, 50-ci illərin əvvəllərində bunun üzərinə daha iki mərtəbə əlavə olundu. Babam Azərbaycanın ilk energetiklərindən biri Rahib Əliyarzadə bu təhsil ocağında uzun müddət elektrik mühəndislərinin hazırlanmasında böyük xidmətləri olub. Atam Kamal Əliyarzadə də bu məktəbi, daha doğrusu institutu bitirib. 1930-cu ildən etibarən texniki məktəb neft məktəbi kimi adlanmağa başlayıb. 34-59-cu illərdə Azərbaycan Sənaye İnstitutu kimi fəaliyyət göstərib. 1959-cu ildən ta 91-ci ilə qədər Məşədi Əzizbəyov adına Neft və Kimya İnstitutu kimi şöhrət qazanıb. Mən də bu institutun müdavimlərindənəm. 1979-84-cü illərdə Məşədi Əzizbəyov adına Neft və Kimya İnstitutunun elektroenergetika fakültəsində təhsil almışam və təhsil aldığım dövrlərdə bu ocağın nə qədər qədim və şərəfli tarixinin olması barədə məlumatım bir o qədər çox deyildi. Belə çıxır ki, bu məktəbin müdavimləri olaraq mən də və mənimlə bərabər institutu bitirmiş bir sıra insanlar böyük insanlara, bu məktəbi təsis edən insanlara minnətdar olmalıyıq. Hər gün sonra ötən yayara, bir gəl gəl.
1896-cı ildə Mariinski, indiki Rəsul Rıza və Gimnazistka, indiki Tolstoy küçələrinin kəsişməsində məşhur Bakılı tacir Hacı Əli Hacıyevin iki mərtəbəli mülkündə, bu mülkün bir hissəsində Vətən Kinoteatrı yerləşirdi. İkinci mərtəbədə bir hissədə Knyaz Pobedonosovun 6 sinifli progimnaziyası təşkil olunur. Həmin o progimnaziyanın binası budur. İkinci mərtəbədə yerləşirdi. Bax, bu hissədə bu məktəbin çox məşhur məzunları olub. Həmçinin dərs deyən insanlar arasında Nəriman Nərimanovu da qeyd etmək lazımdır. İkinci Nikolayın dövründə onun babası üçüncü Aleksandrın şərəfinə progimnaziyanın Aleksandrovskaya deyə adlandırırlar və geyimlərin üzərində papaqlarda xüsusi olaraq B, A və G Bakı Aleksandr gimnaziyası sözlərinin baş hərfləri həkk edilir. Bir neçə il keçdikdən sonra bu progimnaziya ləğv edilir və o yeni binaya köçürür. Daha abad və böyük binaya köçürülür. Biz həmin o bina ilə də sizi tanış etmək istəyirik. 1911-12-ci illərdə Bakı Aleksandr Məktəbi üçün yeni bina inşa edildi. Budur həmin o gözəl və möhtəşəm bir bina. Bu, keçmiş Balaxanski indiki Füzuli küçəsində yerləşən və el arasında Kətçi xəstəxanası kimi tanınan məşhur binadır. Bakı məktəbləri arasında öz xarici görkəmi ilə, xüsusi gözəlliyi ilə seçilən məktəblərdən biri. İnqilabdan əvvəlki Bakının məktəbləri haqqında verilişimizin birinci hissəsinə yekun vururuq. Gəlin sonda bu məktəbləri bir daha xatırlayaq və bu məktəbləri bizim üçün inşa etdirən insanlar, görkəmli mecenatlar, müəllimlərimizi xatırlayaq. Onların ruhu şad olsun və bir də evladlarımızla təhsilli olmaq haqqında danışaq. Çünki Azərbaycan təhsilinin böyük və çox şərəfli keçmişi var. Biz sirdaş olaraq bu mövzuya bir daha qayıdacağıq. Hələlik isə salamat qalın. Məktəb illəri ömrümün ən şirin duyğu, qayğısız günləri hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri, hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm düşsəniz kədərimiz bir damcı, hələ onda sevincimiz çox idi. Yazılanı bir sevgi ilə pozmaq dayaq, bizim üçün nə asandı nə asan. Xəbərsizdik ömrümüzə biz hələ, Tale yazan